Kürsülü, əla təmirlə ev axtaran müştərilərimiz. İki otaqlı evimiz çıxıb satışa. Bax belə bir xudmanı həyətyanı sahəsi var. Evimiz tam təmirlə, heç bir iş qalmadan sizə təhvil veriləcək. Hazırda qalan iş evimizin qapılarıdır. Qiymət cəmi 34 min manat. Yerləşmə yeri Xırdalan şəhəri. Çox hündür evdir. Göstərirəm sizə buradan kürsüsünü. Bax hündürlüyü göstərirəm bu hissədən. Cəmi 34 min manatı bu evə sahib ola bilərsiniz. İndi reallıq olarsa yəqin ki, ev sahibi qiymətdə razılaşar. Evimizin kombi xəttinə qədər çəkilib, qaz, su, işıq saraclar qoyulub. Sənəd ətraf evlər kimi eskiz layihədir. Bələdiyyə sənədi deyirlər. Əlavə məlumat üçün nömrəmi qeyd edirəm. Sağ olun.